Hər vaxtınız xeyir olsun. Mənim əziz Türk millətim və ə, bu türk ölkələrində yaşayan əzizli qardaş və qohum məhəbbətliər. Hamınıza salamlar olsun, hər vaxtınız xeyir olsun. Artıq Azərbaycanda vəziyyət ə, kritik nöqtəyə ə, yaxınlaşır ə, və bu heç də Azərbaycan xalqının və türk xalqlarının xeyrinə deyil. Ə, və bu ancaq Rusiya üçün bir vəziyyətdir. Burada əsasən ə, mübarizə Rusiya və Qərb arasında gedir və dünyanın yenidən bölüşdürülməsi məsələsidir. Ə, və burada kiçik ölkələrin o qədər də ə, xüsusən müstəmləkə vəziyyətinə düşmüş türk ölkələrinin o o, o də, dərəcədə nə gücləri var, nə də ki ə Rusiya, Amerika və qarb ölkələrinin səviyəsində gücləri var ki, ə, deməli mübarizə edəylər öz azadlıqlarına qovuşarlar. Xüsusilə Türk milləti bir böyük millət olmaq etibarı ilə və geosiyasi əhəmiyyətinə görə Türk millətləri özünüz -öz bilirsiniz ki, ə, Rusiyanın bütün ə, cənub çöllünü eləcə Avropanın ıı, deməli Avstriya-ya qədər bütün o çöllərin hamısına ıı, türk milləti, türk xalqları ıı, deməli rəhbərlik edib, orada dövlətlər qurub və öz geosiyasi vəziyyətinə görə türk xalqlarının indiki zamanda həddindən artıq böyük dərəcədə ıı, əhəmiyyəti var dünyanın bölüşdürülməsində bu deməli qərbə və russiya mənə olan əsrlərdir ki, mənə olan təkcə bir əsr deyil, əsrlər ki, mənə olan türk ə, millətləri və dövlətlərdir ki, hansı ki bu dövlətlərin geosiyasət əhmiyəti həddindən artıq çoxdur və türklərsiz dünyanı ə, ə, deməli qərb, Amerika, qərb və Bu Rusiy ölkələri arasında eləcə də Çin ə, arasında bölüşməsi yenidən başlayıb. Burada zəif, daha zəif vəziyyətə düşən Rusiyanı məhv etməyə çalışırlar. Onu deməli elə bir başçı qoymaq istəyirlər ki, qərb dövlətlərinə başa alsın və burada qərb dövlətləri ə, deməli öz nüfuzunu həm Ukraynada, həm də Rusiyada gücləndirsin. Rusiya Qərb dövlətindən aslı vəziyyətə düşsün. Lakin geosiyasi vəziyyətə baxanda, yəni bu türk ölkələrinin coğrafiyasına və xalqlarının yerləşdiyi ərazilərə baxanda çürsüz ki, bu ərazidə türklərin rolunun güclənməsi təbii idi. Bu təbiilik həm Rusiyanı, həm də qərb ölkələrini Amerika daxil olmaqla çox qorxudur. Onlar istəmlər türklər, e, deməli, birləşsinlər, türk birliyi dövlətləri yaransın və beləliklə türklər böyük bir e, dünyanın, böyük bir coğrafiyasına nəzarət etsinlər və inkişaf etsinlər. Çoxsüz ki, bu həm Amerikaya, həm e qayırbə eyni zamanda rusların özünə belə e, ziyandı xüsusilə mən burada çini çini də e, bunların içinə daxil etmək istəyirəm çünki türk ölkələrini batçılıq eliyən və daha sərbəst olan türkülər müsəlmanlığı oğurlayaraq deməli e, molla hakimiyyətləri yaradılar və çinlə də aranı vururlar yeganə xilas vasitəsi olan çinlə aranı vururlar qarək Çinlə bir yerdə işləsinlər ə, türk xalqları ə, güc almaq üçün həm də ə, deməli ə, bir yerdə olarkən türk ölkələri birliyinin yaranması yeganə mümkün variantdır. Bax bu mənim variantımdır. Mən bunu sizə deyirəm. <coughs> Və indiki zamanda sössüz ki ə, türk ölkələri coğrafiyasında ən böyük rol oynayan karp deyil Rusiyada çünki bu müstəmlə türk ölkələrinin müstəmləkələrinin bir çoxu Rusiyanın əlindədir. Qazaxstandan tutmuş Qırğızistanə kimi. Bu tərəfdən Azərbaycan Azərbaycan daxil olmaqla eyni zamanda Rusiya eee çalış ə, çox güclü sürətlə çalışmışdı və indi də çalışır ki, böyük türk dövlətləri olan İran və Türkiyə Rusiyanın əlində olsun, yəni Rusiyanın əl altısı olsun və buna qismən ruslar e, deməli nail olublar. Ə o şeylə İranın türk dövlətinin müəyyən edilməsində e, bu böyük siyasətdə e, ingilislərin böyük rolu var. İngilislər istəyiblər orada azlıqda qalan farsları e, deməli hökumiyyətə gətirsinlər, lakin Türkiyə e, İran'da Türk hökumiyyəti Türk milləti daha çoxdur sayca. Nəyəinki farslar və digər e, 70-ə yaxın millətlər. Onların da çoxsunu farslaşdırıb istəyirlər ki, farsların sayı çox artsınlar, lakin farslar tarixdə məhv edilmiş millətlərdir və onlar heç də Türklər kimi e, siyasi vəziyyətə nəzarət edə bilməzlər və eyni zamanda böyük gücə çevrilə bilməzlər. Türklərdə isə bu şans qalmaqdadır. Lakin Türklərin siyasəti sərfdir. Türkiyəy görə əsasən. Və bu Türkiyənin dağıldılmasına aparır çıxardır. Baxma ki, Türkiyə pisat Rusiya ilə altlıq eləyir, lakin qərb dövlətlərinin hamısı özünüz -öz görürsüz öz ki, müsəlmanlıq bu Fələstin, Mələstin hərəkəti İsrail hərəkatı və s. Türklər gələ özlərinin ayrsından bu ərəblərdən və eyni zamanda mümkün dərəcədə İsraildən. Onların bizim millətdə, Türk millətində heç bir xeyri yoxdur. Ziyanından başqa çoxlu ziyanları var. Müslüman dinini bizə Türklərə qəbul actually etdirməyiblər, Türklər qəbul ediliblər. Bunu çox səhv olaraq Ə, və ə, ona görə də deməli ə, əsas gücə malik olan Türkiyə və İran türkləri müsəlmançılıq istiqamətində gedər. Həm də ərazicə böyükdülər onlar. Eyni zamanda ingislərin təzyiqi ilə bu günə kimi İran'da fars hökuməti davam edir. Lakin fars hakimiyyətini davam etdirmək mümkün olmadığına görə Türk türklerin çoxluğu nəticəsində İngilislər deməli dini hakimiyyəti, şii hakimiyyətini e, hakimiyyətə gətirməklə, e, fars dilini e, hakimiyyətə gətirməklə deməli türk türkçə türklərinin e, məhv edilmə planını işləyib hazırlayıblar və bunu həyata keçirirlər. Bu günə kimi də e, türkçənin məhv edilmə haqqında fikir ayrılışıırlar və bütün bunları deməli bu geosiyasi vəziyyəti nəzərə alaraq ə, deməli ə, mən aşağıdakı ə, düzgün sözlərimi ə, mən öz düzgün sözlərimi ə, öz köç millətinin bir parçası olan Azərbaycan türklərinə eyni zamanda özümü türkə türklərinə və İran türklərinə tuturam çünki bunlardan çox şey açıldı və ə, Orta Asiya ə, türk millətlərinə də ə, bu sözüm vaxt gələcək daha ə, güclü sürətlə gedib çatacaq. Mən onlara da ə, deməli üz tutub deyirəm, eyni zamanda mənim təklifim Çinlə ə, sıx əlaqə yaratmaqdır. Qərb ölkələri və ə, Qərb ölkələri və ə, Amerika ilə ə, mümkün deyil. Mən yemin yəni edirəm, mən Amerikada yaşayıram və Amerikada heç də pis yaşamıram. Sözsüz ki, mənim elmimə mane olmaq istəyirlər və s. ayır mənim gücdə elmi planlarım var. Lakin buna baxmayaraq mən yaxşı yaşayıram. Və lakin düzgün baxmaq lazımdır. Əgər biz türk ölkələri birliyindən danışırıqsa, yəni bütün dünyada Gecə strateji cəhətdən Türk millətinin əsas ə, ə, rol oynayan millətlərdən biri olmağını istəyiriksə, gərək düzgün qiymət verək. Harda yaşamağımızdan asılı olmayaraq nə Amerikaya yaltaqlanaq, nə qərb ölkələrinə ə, və düzgün danışaq ki, necə yaratmaq olar bunu. Bu heç də Amerikanın əleyhinə, də nə də qərbin, lakin onların ambisiyasının əleyhinədir ki, Türk xalqlarına imkan verməmək. Yəni özlərinə bir 3-cü Rusiyadan başqa Çindən başqa özlərinə bir 4-cü böyük millət və geostrateji cəhətdən böyük millət olan Türk millətini özlərinə yaxın qoymaq istəmlər. Çünki bu dünyanın bölünməsində və bütün dünyanın var dövlətinin deməli Amerika, Qərb ölkələrinə, Çinə və Rusiyaya E, gəlməyinin deməli e, gəlməyinə şahit olur. Türk, böyük türk milləti hansı rol oynayacağını, əgər əmələ gəlsə, türk ölkələri birliyi əmələ gəlsə, bu hələ məlum deyil. Şəxssiz ki, türklər vuruşan millətdidlər, onlar ağrılı millətdidlər. Lakin çox təəssüflər olsun ki, dinin təsiri altındadılar. Əgər biz Yaxın Şərqin dinini radd eləsə özümüzdən necə müsəlmanlıq, eləcə də xristianlıq, eləcə də e, yahudiliyə radd eləsə özümüzdən ayılsaq ki biz kimik e, və onda biz çox güclü bir xalqa çevriləcəyik. Çün sayımız çoxdur və tutduğumuz ərazilər çoxdur. Və mən buna görə e, deməli öz e, xalqıma, türk böyük bir millətinə müraciət eləyirəm. Onsa gecə-tezə Mənim düzgün olduğumu onlar başa düşəcəklər. Mən bu gün deməli e, nə görə çıxış elədim? Bu mən həmin bu e, prostitut Sülalə ailəsinin, yəni bu İlham Əliyevin tək monoloquna baxdım ki, bayraq qaldırır və s. elə boş şeydə əlbəttə ki Bu bayraq qaldırmaq xalq və ordu ilə bir yerdə olmalıdır. Əgər sən tər yandan da qalibsənsə, yoxsa tək orada durub rus qoşunları səni qorumaqla bayraq qaldırırsan, o soy yer səninki deyil. Bu heç vaxt olmayacaq o yer. Qadalıq Qarabağ yenidən Ermənlilərə veriləcək. Bilin, istəy Rusiyası olsun, istəy Qərb ölkələri və Amerika olsun. Bunu başa düşmək lazımdır. Müvəqqəti o teatr çıxartmaqla deyil, bu ə, ə, prostitut o qrupu başı cinayətkar sülalə başçısı olan ə, ailəsi olan İlham Əliyevin İlham Əliyev oyun çıxardı burada. Öz cinayətlərini öt bastır eləmək üçün rusların it kimi sözünə baxma məcburdu və rus tulalığını eləyir. Ə, və bunu biz başa düşməliyik. Ermənlər bijdilər. Ermənlər təzə ağa seçiblər özlərindən. Baxmayaraq ki, ermənləri yaradan onları dövlət eliyən Rusiyadır. Onlar e, e, deməli Qərbə və Amerikada böyük e, erməni lobisi olduğuna olduğuna görə deməli ermənilər üzün çördülər Qərbə tərəf və Rusiyanı indi özündən rədd eləyir. Lakin elə bilərsiz ki, Qarabağ aldıq, qutardıq, heələ olmayıb. O təzədən Ermənlər güclənəcəklər. Əgər Rusiyə uldusa, Rusiyə ultsa belə Yenə də Ermənlər büdcələncələr. E, Rusiya əslində Azərbaycan türklərini görməyə gözü yoxdur. İçindən bir yekə baxılıq keçir. Çünki Azərbaycan türkləri İran türklərinin bir hissəsidir. İran böyük dövlətdir. Öz ərazilərinə e, deməli, əgər türk hakimiyyəti bərpa edilsə, öz ərazilərini istila edilmiş ərazilərini ruslardan götürəcək. Ruslar çünki zəifdir. Qərb ölkələri tərəfindən zəəfləndilər zəiflədilər. Və burada deməli bu Türkiyə Türkiyənin xüsusilə böyük əhəmiyyəti var bir böyük türk dövləti olmaqla, lakin məhv edilməyə o uğura uğradılan bir türk dövləti olmaqla. Hələ ki türklərin gücü, ordusu gücdürdü və Türkiyə bundan nəticə çıxartmalıdır və düzgün siyasət getdirməlidir ki Türk ölkələri birliyi nə təriqə yaratılacaq? Əgər e, dinə dinə əsaslanacaqsa uduzacağıq. Çünki Çinin dinindən zəhləsi gedir. Çin dinsiz ölkədir. Vaxtı ilə Türklərinin özü dinsiz olub. O mənadakı e, olar hər bir xalq necə də Çinə özünə Allah olubdu. Bütləri olub və s. E, hətta allahları olub. Lakin onlar ona fikir verməyiblər çoxda və türklər də elə olublar. Amma bu orta şərqə tərəf gələn türklərə bu religionları çoxışdırıblar. Müslüman religionunun xüsusi ilə e, eləcə də kristin religionu, xristiyan religionunda bu deyəndə də Hun dövləti olan Hunqariya, biz ona Macaristan deyirik. Türk e, ruslar isə Venqriya deyirlər. Amma onlar Hun türkləridir. Onlar köçdülər vaxtilə Avropiya bağılıq ediliblər. Amma fikir verisiz 1000 dollar xristiyandılar. Deməli dinləri onlar da xristiyanlığı atmaldılar. Biz isə müsəlmanlığı atmalıyıq. Bizə lazım dörd bu səfət dinlər. E, o din tarixi prostetizm ilə dolu olan, yalanla dolu olan bir şeydir. Bu yahurdu dinindən tutmuş e, xristiyan dininə qədər müsəlman dininə kimi e, deməli e, bu qətiyyən türklərin ə, türk dövlətləri birliyi yaratmasına 100% mane olacaq və Çinlə arasını vuracaq. Uyğurlara gəldəndə yəni pul qoyublar. Fikir verisiz uyğurlara kim pul qoyur? Uyğurlara pul qoyan müsəlman dininin batçısı olan Sadiy Arablardır. Bir də əsas onlara da əmr verən Amerikadır. Amerika Yamam belə narahatdı cəhdindən artıq bu yazığı uyuqurlar. Müslüman dininə şeylə ibadat eləyə bilmirlər. Bilsən nə narahatdılar onlar. Birlə ki nə qədər dinə ibadat eləyən varsa o qədər də quldur həmin xalq. Və onlar o qulluğu artırmaqla öz hakimiyyətlərini deməli türkələr üzərində də qormaq istəyirlər. Çinə səssüzcük bunu əleyhinə olacaq çünki ərazim problemi var. Kim elə bilirsiz ki, təkcə Çinlilər, hamısı Çindilər, Çinlərdir. Kimlərin içində həddindən artıq dərəcədə Türklər ə, ə, var, ə, Türk qəbilələri var, müxtəlif ə, ə, və ə, başqa millətlər də var. 70-dən millət var təkcə Çində. Lakin Çin dinsizdir və Çin dinsiz olaraq da inkişaf eləyir və hamdan də real çıxır. Bilsən, e, din deyəndə Allah təbə olmaz e, yandırəm, yəni ailə başçısı kimi Allahı götürmək düzgün deyil və Allah yoxdur. E, biz e, deməli e, millətin başçısı kimi bir qrup e, e, ağsaqqalları özümüzə ata seçməliyik, dini yox və o ağsaqqalların ideologiyası olmalıdır. Məngən yəni də deyirəm e, Çinə baxmalıqdır. Çin kimi. Çində necə kommunist partiyası başçılıq eləyir? Bu diferent kommunist partiyası. Rusiyada olan deyil. Rusiyada olan müstəmləkä partiyasıdır. O kommunistdir. Onlar kommunist deyirlər. Eee və və ya eee e, milli sosializm, e, yəni deyirəm, ideologiyası ən yaxşı ideologiyadır ki, ağsaqqallarımız o milli sosializm vasitəsilə yəni bütün xalqa yaxşı yaşatmaq vasitəsi kimi, deməli, ə, xalqımıza xidmət eləsin və ağsaqqallar birliyi olsun, hakimiyyətdə qurup ağsaqqallar birliyi olsun, milli sosializm ideologiyasını və bütün milləti deməli inkişaf elətdirsinlər. Pullar bərabər paylanısın, yoxsa ə, prostitut İlhan Əliyev və prostitut Mərevan Paşa evət kimi əllərinə keçənə oğruluqla doymurlar. Ha? gözlərə müşahiddir. Onu da Ruslar niyə xoşlayır? Çünki Rusların da payını verirlər, havayı milyardlar gedir Ruslara. Ən çoxunda özlərinə götürürlər. Onlara da çox dinmirlər. Nə qərb ölkələri, nə də ki, hələ ki, nə də ki Rusiya. Bilirik ki, Ceyxtezi onsuz də əlindən alacaq Rusiya. Ər, da, hətta qərb ölkələri Rusiyanı dağıda bilməsələr belə, Rusiya o, həmin e, 100 milyardlarla puluları e, deməli sərf eləmiş e, bu prostitut oğrubaşı cinayətkar planı e, ailə planını dağıdacaq lap güllələyəcəklər bütün oboyda dövləti götürəcək. Qarm olsa da qarb dəyiləcək. Ona görə qəlbin vercinə də öt deyir, go gətirib pulları qoysun İngilisə, fransızca, nə bilm Amerika və başqa e, bu Şvessadiya e, e, İsveçiya anskr qalbəlilə pula. Dələn onstan onların əlindən alacaqdan onların əlindən almaq nə böyük şeydir ki. Şubət şubət istidji verə bilmircəllər. Deməli oğurlayıblar, daha hakimiyyətli olan oğurlayıblar. Onlarda o zəhi heyələ məhkəmə eləyəcəklər. Əllərinə keçsə gülələcəklər. Necəki Kadəfi nə eləyiblər, necəki başqa ərəb ölkələrini, pullara bölgələrnə, hələ Saudiya diminlər və başqa ya çünki lazımdı olaraq ki ərəblər də özündə başınla başsınlar həmin diktatorlar kimi. Bax bizdə vəziyyət belədir. Və e, burada deməli e, mən sizə əsasən bildirdim. Mən şahsan bu e, e, sevinc coşmanqızı TV proqramına da baxdım. Bunlar qərbpərəstlər, bilirsiniz, qərbdə demokratiya və sair və sair yüzdən şey danışırlar. Eləcə də qərbə işləyirlər, sözsüz ki, arxalarını qərbə söküb,lər Amerika söküb,lər xüsusilə. Lakin mən sizə deməliyəm ki, bunlar da çox düzgün hərəkət eləmirlər. Bunların hərəkəti ilə Azərbaycanı İranla birləşdirmək, İranı türk dövlət eləmək, türkən yəni türk dövlət eləmək dindən uzaqlaşmaq deməli Orta Asiya ölkələrini birləşdirmək, Çinlə birləşmək, dinsizlik ə, üzərində, texnologiya üzərində birləşmək mümkün olmayacaq belə getsə. Ona görə də mən ə, ə, Qərb ə, demokratiyasını gətirən Aleks Rafoğlu və Sevinc Osmanlıqızını da 100% bəyənmirəm. Ona görə bəyənmirəm yox, bilirəm ki, səf eləyirlər. Billancı qərflər türk dövlətlərini Azərbaycan, Azərbaycan kimi o türk yığıncağında 5 dənə türkə yaradacaqlar. Türk dövlət, müxtəlif dövlətlər yaradacaqlar. Onlar ona interesteddildilər. Sonra Asiya ölkələrinin hamısını deməli parçalayacaqlar, bir-birinə vuruşduracaqlar. Axı ki qoymayacaqlar. Venqriyanı özünü də Macaristanı Deməli, Hun türklerini qoymayacaqlar bizim müsəlman türkləri ilə və s. ilə birləşmə. Ona görə dinatsaq hamı birləşəcək və Çinlə əlaqə yaratmaq lazımdır. Mənim fikrim belədir. Mən aliməm və düzgün danışmağa ə, söz vermişəm. Öz xalqıma da düzgün deyirəm bu sözləri eləcə də Hambiya, Qafqazda yaşayanlara da, Rusiyada yaşayanlara da, amma Rusiyanın bizim bizə başçı qoyduqları deməli Şulalı ailəsi onlar prostitusiymə uğradıqlar, qumarbazlığa uğradıqlar Əliyevlər ailəsini Elcədəpaşayevləri narkomaniyə uğradıqlar. Pul oğrula oğurlarına çeviriblər. Onların pulun ver qalanın oğuru. Onlar bir şey istəyirlər onlar. Türk xalqı inkişaf edəmsin. Türk xalqı kasıb olsun. Türk xalqına gələndən bağlı Qara Bağ verib səh səhər onun əlindən alacaqlar. Əgər baxam bu sualınızı deyirəm. Əgər e, çox təəssüf ki, desən proqram bağlanıb. Yox, belə görürəm ki, işləyir. Mən amma sizə e, bir söz deyirəm. E, Dağlıq Qarabağın Rusiyanın e, Azərbaycanı verməsi o boş şeydir. Mümkün deyil o. Qarabağ cəmaatını da köçürdülər Ermənistanə ki, orada deməli e, inqilab eləsinlər. Görsünlər Rusun əli nə qədər möhkəmdir. Bütün torpaqları o stilə eliyib onun müstəmləkəsidir. Nə tələsdir elə deyir. Və ona görə də e, Paşinyanı qərbə yönlü Paşinyanı aşdıracaqlar ə onbizə istisna yoxdur. Bizim özümüzün siyasətimiz deməli nə qərbə yönəlməli, nə Rusiya, biz Çinə yönəlməliyik. Bir də ki, İranda türk hakimiyyətinin bərpasına, Türkiyədə ə, hakimiyyət dəyişə bilik olmalıdır. Çünki Türkiyədə Recep Tayyip Erdoğan da həm korrupsionerdir, həm milyarderdir, eyni zamanda da ə, türk dövlətlərini ə, deməli düzgün istiqamətə aparmır. Ə, ərəbləşmə istiqamətində aparır, e, dinin güclənməsi istiqamını tində aparır. Bizə tamamilə səhvdir türkləri yaramır bu siyasət e, və bunu Ərdoğan qəsdən eləyir və qəsdən eləmir özünümü ola ki aparır. O məktəb kitabında görürsüz. E, bizə əhmiyyət yoxdur. Biz elə hakimdən istəmirik. Türklərin başında duran, e, xüsusən Türkiyədə türk, e, başındadılan Kemal müştəvali çam o Atatürk kimi bir türk olmalı. Hərbi gücə malik, hərbi siyasi gücə malik bir türk olmalı. El olsa deməli biz İran'da da öz ə, türk dövlətimizi bərpa edə bilərik. İran türk dövlətidir. İran fars dövləti deyil. Bunu